İlham Əliyevin heç olmasa indiki öz bacardığı bugünkü Azərbaycan çapında edilə biləcək və edə bildiyi deyək ki, o müraciətlərə, münasibətlərə uyğun hərəkət etməlidirlər. Təəssüflər olsun ki, bu yoxdur. Biz Jirinovskiyə dəstək verən parlament üzvləri olan Azərbaycanlı Jirinovskiləri gördük. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu səsləndirib. Partiya sədri onu da əlavə edib ki, bəlkə də deputatların aldığı orden və medallar onların başını Kreml qarşısında bu qədər əyilməsinə səbəb olub. Biz Jirinovskinin sərsəmləmələrindən ardıcan Jirinovskiyə dəstək verən Azərbaycan Jirinovskilərini gördük. Və Azərbaycan parlamenti üzvlərinin bəziləri Jirinovskinin dili ilə onlara xidmət eləmək, Rusa xidmət eləmək məsələlərinin şahidi oldu. Bəlkə aldıqları orden və medalların ağırlığı onların başını Kreml qarşısında bu qədər əyir. Bu da onların öz işləridir, amma ən azından İlham Əliyevin heç olmasa indiki öz bacardığı bugünkü Azərbaycan çapında edilə biləcək və edə bildiyi o müraciətlərə, münasibətlərə uyğun hərəkət etməlidirlər. Təəssüflər olsun ki, bu yoxdur. Nə baş verdiyini hər kəs bilir. Baş verənlər 2020-ci ilin 10 noyabrında baş verib. O noyabrın 9-undan 10-una keçən gecə üç tərəfli bir bəyannamə imzalanıbdır. Bu üç tərəfli bəyannamə əslində bugün baş verən problemlərin başlanğıcıdır. Üç tərəfli bəyannamədə Rus qoşunlarının, Rus işğalçı qoşunlarının yeni bir formada, sülhməramlı formasında Azərbaycana gətirilməsi baş verir və problemlər də hamısı oradandır. Ona görə də Kremldə nə baş verdiyi bəllidir. Bizdə niyə bu baş verənlərə siz dediyiniz kimi Azərbaycan hakimiyyəti belə reverans edir və bütün bunların qarşısında bu cür acizlik göstərir? Bunun da Azərbaycan hakimiyyətinin Kremlə bağlılığı, bu məsələlərdə 2003-cü ildən başlanan siyasət, onun davamı və s. bunların hamısının təsiri var və ona görə də bu hallar baş verir. Bunların qarşısını almaqdan ötürü Azərbaycan ordusunun əldə etdiyi qələbəni danışıq masasında və danışıqlar stolu arxasında uduzdurmaq olmazdı.